Mart ayının 24-ü Ramazan ayının 2-ci günüdür. Martın 24-ündə imsak vaxtı saat 05:13, iftar vaxtı isə saat 19:10-dur. Ramazan ayının 2-ci gününün imsak duası belədir. İlahi, məni bu ayda öz rızana yaxınlaşdır. Qəzəbindən və intiqamından bu ayda məni uzaq et. Ey rəhimlilərin, rəhimlisi. Məni bu ayda öz ayələrinə oxumağa müvəffəq et. İftar duası isə belədir. İlahi, sənin üçün oruc tutdum. Verdiyin ruzi ilə iftar açıram və sənə təvəkkül edirəm. Orcumu qəbul et. Həqiqətən, sən duaları eşidən, hər şeyi bilənsən, ey geniş məğfirət sahibi günahlarımı bağışla Allah orucunuzu qəbul etsin